Amerika Birleşmiş Ştatlarının St. Louis şəhərində Grand Chess Tour 2019 şahmat seriyasının 4-cü mərhələsi start götürür. Rapid və Blitz üzrə keçiriləcək turnirlərdə ölkəmizi Şəhriyar Məmmədyarov təmsil edəcək. Yarışda həmçinin hazırki dünya çempionu Norveçli Magnus Carlsen, Fransalı Maxim Vaşilaqraf, Amerikalı şahmatçılar Fabiano Caruana, Lenier Dominguez, Çin təmsilçiləri Ding Liren, Yu Yangi, Ermənistanlı Levon Aronyan, Rusiyalı Sergey Karyakin və Macaristanlı Richard Rapport mübarizə aparır. Turnirin birinci günündə rapid yarışlarının 3 turunun oyunları reallaşacaq. Xatırladaq ki, Şəhriyar Məmmədyarov Grand Chess Tour 2019 seriyasının Parisdə keçirilən 3-cü mərhələsindən rapid və blitz yarışlarında 15 xalla 8-ci olub.